Hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər, müdavimlər. Mən Natəvan Camalzadə, kurikulum üzrə təlimçi. Hər birinizi salamlayıram. 18-ci 6-cı ay 2026-cı il sertifikasiyanın 2-ci günü. Və bugün sertifikasiya imtahanında düşmüş bəzi suallar əldə etmişəm müdavimlərdən ki, bu sualları sizlə paylaşmaq istəyirəm. Suallar çox əhatəli deyil, amma yenə də paylaşaq. Demək, sertifikasiyanın ənənəvi sualı var. Bu, neçə illərdir həmişə sertifikasiya imtahanına düşür. Dünən diaqnostik qiymətləndirmə düşmüşdü. Qiymətləndirmə mövzusundan söhbət gedir. Bugün isə summativ qiymətləndirmədən sual düşür. Summativ qiymətləndirmə, bilirsiniz ki, summativ qiymətləndirmə şagirdin bölmə ərzində, yəni mövzunun, bəhsin, bölmənin, həmçinin yarım ilin sonunda keçirilir. Və bölmənin sonunda və daxilində keçirilən summativ qiymətləndirməyə biz kiçik summativ qiymətləndirmə, yarım ilin sonunda keçirilən summativ qiymətləndirmə isə böyük summativ qiymətləndirmə adlandırırıq. Summativ qiymətləndirmə məqsədi, yəni şagird fəaliyyətini, nailiyyətini ölçmək üçündür. Daha doğrusu şagirdin nailiyyətini ölçmək üçündür. Rəsmi qiymətləndirmədir, nəticəsi jurnala qeyd olunur. Bunu aparmaqda məqsədimiz nədir? Şagirdin mövzunun hər hansı bir bölmədə əhatə olunan təlim materialını nə qədər mənimsəyib, öyrəndiklərini tətbiq edə bilirmi? Daha irəli getmək üçün lazımı potensialı varmı? Yəni, biz bu məqsədlə summativ qiymətləndirmə aparıb bunu ölçürük. Yəni, ümumi olaraq sual düşübmüş ki, summativ qiymətləndirmə nədir? Və mən də ümumi bir məlumat verdim. Sonra, növbətdə belə bir sual düşübmüş ki, bu bullyinglə bağlı sualıymış. Bullying. Sinifdə bullyingə məruz qalan şagird var. Yəni, bu zaman nə etməlisiniz? Ancaq sualın ümumi məzmunu müəllimlərin yadında qalıb da, indi əhatəli bizə demirlər. Yəni, mövzu olaraq bilərik ki, bullyinglə mövzu düşüb. Müəllimlər, bilirik ki, biz bullyingi müəyyən etməyin yolları var. Bir də bullyingin qarşısını alma yolları. Bullyingin qarşısını almaq üçün müəyyən strategiyadan müəllimlər istifadə edə bilər. Birinci, şagirdlərdə mənəvi dəyərlər formalaşdırmaqdır. Emosional intellekt formalaşdırmaqdır ki, yəni şagirdlər müxtəlif çətinlik baş verəndə, yəni hadisələri rasional yanaşa bilsin. Sonra buzqıran strategiyasından istifadə etmək lazımdır. Valideynlərlə əməkdaşlıq etmək lazımdır, onları maarifləndirmək lazımdır, məktəb psixoloqu ilə əməkdaşlıq etmək lazımdır, şagirdləri maarifləndirmək lazımdır, maarifləndirici söhbətlər aparmaq lazımdır, rollu oyunlar ola bilər. Hər hansı bir məlumatlar verə bilərik də, şagirdlərlə maarifləndirici söhbətlər, müzakirə apara bilərik və müəllim özü rol model olmalıdır, nümunə olmalıdır ki, biz bullyingin qarşısını almaq üçün bu strategiyalardan istifadə edə bilərik. İndi ola bilər ki, situasiyadan asılı olaraq ki, yəni müəllim şagirdlə fərdi şəkildə söhbət eləyir, onda empatiya formalaşdırır. Yəni bu cür cavablarda bu dediklərimdən varsa, götürə bilərsiniz ki, yəni bullyingin qarşısını almaq üçün bu strategiyalardan istifadə edə bilərik. Sonra bir sualda düşübmüş ki, deyir, valideyn sinif rəhbərinə məlumat vermədən sinifdəki hər hansı bir narazılığı birbaşa gedir direktora məlumat verir. Bu halda müəllim nə etməlidir? İndi burada müxtəlif fəaliyyətlər ola bilər. Sadəcə olaraq cavablar müəllimin yadında qalmayıb. Amma situasiya bu cürüymüş. Yəni biz bilirik ki, effektiv müəllim-valideyn münasibəti var. Müəllim valideynlə effektiv şəkildə ünsiyyətdə olmalıdır, mütəmadi ünsiyyətdə olmalıdır. Elə bir münasibət yaratmalıdır ki, valideyn hər hansı bir problemi müəllimə deməkdən çəkinməməlidir. Və burada da effektiv müəllim-valideyn münasibəti qorunmalıdır ki, valideynin bir problemi olanda onu birinci sinif rəhbərinə bildirsin. Yenə qeyd edirəm, cavablar müəllimlərin yadında qalmadığı üçün, yəni bizə verilən qədərini mən sizə çatdırıram. İndi gün ərzində suallar əldə etdiksə, daha əhatəli suallar paylaşacağam. Sınaq formasında yazıb qruplarda paylaşacağam. Yəni siz bizim YouTube kanalımıza abunə olun. Gündəlik olaraq paylaşılacaq imtahan suallarından xəbərdar ola bilərsiniz. Videonu bəyənməyi unutmayaq. Sağ olun, hər birinizə uğurlar arzulayıram.